ABŞ administrasiyası ölkənin mümkün hədəflərinin Şimali Koreya tərəfindən istənilən vaxt vurula biləcəyi barədə deyilənlərə aydınlıq gətirib. Yeni Avaz.com xarici kivə istinadla xəbər verir ki, Biden Şimali Koreyanın uzaq hədəfləri vurmaq qabiliyyətinin hələ sübut olunmadığını deyib. Onların qitələr arası ballistik raket üçün nüvə başlığı istehsal edib. Onu işə salıb, istədikləri kimi Birləşmiş Ştatlarda kontinental hədəfi vura biləcəkləri məsələsi hələ sübut olunmamış bir məsələdir deyə o vurğulayıb.